Qardaş ölkənin prezidenti Erdoğan Azərbaycana gəlir. Ətraflı videoda. Hər kəsdən xahişimiz budur. Xəbərimizi bəyənib abunə olasınız ki, kanalımız aktivləşsin. Öncədən təşəkkürlər. Türkiyə prezidenti Recep Tayyip Erdoğan Brüsseldəki NATO samiti və iki tərəfli görüşlərinin ardından Çıtır təyyarəsi ilə Azərbaycana yola düşüb. Kanal Time xəbər verir ki, bu barədə Haber Global məlumat yayıb. Məlumata əsasən, dövlət başçısını onun həyat yoldaşı Əminə Erdoğan, Müdafiə Naziri Hulusi Akar, Prezident Administrasiyasının Kommunikasiya İdarəsinin rəisi Fəxrəddin Altun, həmçinin administrasiyanın sözcüsü İbrahim Kalın, Ədalət və İnkişaf Partiyasının sözcüsü Mövçəli, Kabilə Partiyanın Rizə Millət Vəkili və NATO Parlament Asambleyası Türk Qrupunun rəhbəri Osman Aşkim müşahidə edir. Kanal Time olaraq mövzunu diqqətdə saxlayacaq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.